noyabrın 9-u, saat 5 radələrində 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevin öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olur. Qaradağ rayon prokurorluğundan Baku Davlesə verilən məlumata görə, aparılmış araşdırmalarla zərər çəkmişin tanışı 1984-cü il təvəllüdlü Rəşad Əmirovun şəxsi münasibətlər zəminində aralarında yaranmış münaqişə zamanı bıçaqla çoxsaylı xəsarətlər yetirərək İskəndər Mehdiyevi qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Qaradağ rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılıb. Rəşad Əmirov şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Sosial şəbəkədə gedən müzakirələrə görə Rəşad Dağlı və İskəndər Mehdiyev arasında mübahisə sənədçinin dediyi meyxanalardan birinə görə yaranıb. Bəhs olunan meyxanada Rəşad Dağlı narkotik satanları sərt tənqid edib. APA xəbər verir ki, qətlə yetirilən İskəndər Mehdiyev Cinayət Məcəlləsinin 234.4.3-cü küllü miqdarda narkotik vasitələrinin qanunsuz dövriyyəsi maddəsi ilə uzun müddət həbsdə olub. O təxminən 15 gün əvvəl cəzasını başa vuraraq azadlığa buraxılıb.